Bal həqiqətən çox güclü müalicəvi və profilaktik vasitədir. Onun kömək ilə soyuq dəymədən tutmuş epilepsiya və xərçəngə qədər bütün xəstəlikləri müalicə edirlər. Xüsusən də səhərlər yeyilən bir qaşıq bal insan orqanizmi üçün möcüzəvi təsir yaradır. Maraqlıdır, hər gün səhər bir qaşıq bal yesək, bədənimizdə nə baş verər? Bir qaşıq bal orqanizmin immunitetini, həm də ağız boşluğunun selikli qişalarını möhkəmləndirir ki, bu da bizi qrip və soyuq dəymə xəstəliklərindən qoruyur. Bağırsaqlara antiseptik təsir edir, burada yaşayan zərərli mikrobları öldürür. Qəbzliklə mübarizə etməyə kömək edir. İnsana əlavə enerji verir, orqanizmin tonusunu və iş qabiliyyətini artırır. Ağız boşluğunda yaşayan mikrobları öldürür, angina xəstəliyinin qarşısını alır. Lakin balı ağız boşluğunda tam əriyənə qədər saxlamaq lazımdır. Mədə xəstəliyiniz varsa, balı suda da həll edib içə bilərsiniz. Bildirək ki, bal alarkən diqqətli olmaq lazımdır. Çünki satışda bugün təmiz bal adı ilə satılan saxta ballar var. Bir bax ailəsi olaraq evdə özümüzün və doğmalarımızın da istifadə etdiyi bir balı məsləhət görürük. Astara və Lerikin sıx meşələrində gənc arıcı Vidadi Hüseynovun təsərrüfatında istehsal olunan bu balın təmizliyinə 100% qarantı veririk. Aşağıdakı nömrə ilə əlaqə saxlayaraq siz də bu təmiz balı sifariş verə bilərsiniz.